Elm o qədər inkişaf edib ki, ana bətnində hələ doğulmamış körpəni də əməliyyat edirik. Hətta bəzən elə hallarda olur ki, əvvəldən müəyyən korreksiyalar olmasa, həmin körpəni itirə bilərik. Bunun üçün də müdaxilə vacib olur. Bu sözləri Səhiyyə Televiziyasının xüsusi xəbərinin qonağı olan Azərbaycan Uşaq Cərrahları Assosiasiyasının sədri Professor Tibb Bilimləri Doktoru Ramiz Polxov deyib. Çox klinikaları var, müəyyən əməliyyatlar. Düzdür, bu tam bütün patologiyada öz həllini tapmayıb. Bayaqlar dediyim teraton olmanı artıq belə icra eləmək olar. Sonra onlara beyin dəbəlikləri var. Bunların artıq bətnin daxili korreksiyası mümkündür. Bayaqlar sizə dedim diafragmal yırtıqlar, o uşaqlar ağır tənəffüs çatışmazlığı ilə doğulur və elə uşaqlarda ağciyərin hipoplaziyası vəziyyəti olur. Elə variantlar var, artıq bətnin daxili bilirik ki, biz proqnoz veririk ki, bu qüsurlar doğulduqdan sonra korreks olsa belə bunun ölüm şansı çoxdur. Məsələn, diafragma yırtıqların özün elə də ciyərin inkişaf dərəcəsindən çox şey asılıdır. Artıq onlara artıq bətin daxili müdaxilələr var. Düzdür, bunlar hələ tam standartlara oturulmayıb. Əlihdarları da çoxdur, amma bu sahədə işlər gedir. Bu da bir elmin nailiyyətidir. Bizim klinikada yenə dedim, artıq dövrdə bəzi manipulyasiyalar, müəyyən əməliyyatları demirəm. Dölyanın mayın dəyişdirilməsidir. Bəyək ki, patologiya dedim, gastroşizistə. Barsa keçməzində döl mayın, yan mayın həcminin azaldılması manipulyasiyasıdır. Döllərdə bəzən ehtiyac olur, əvəz edici qan köçürmə aparılır. Təbii ki, bunlar artıq olur. Amma böyük əməliyyatlar təbii ki, mən hesab edirəm ki, perinatal cərrahiyyə üçün də bir qapı açılacaq. Gələcəkdə bizim o sahədə işlərimiz olacaq inşallah. Professor həmçinin qeyd edib ki, elə qüsurlar var ki, ana bətnində əməliyyat olunduqdan sonra həmin körpə dünyaya tamamilə sağlam gəlir.